Azərbaycan kinosunun qoç əskəri, xalq artisti Möhsün Sənani 1900-cü il iyunun 19-u Tiflisdə anadan olur. Valideynlərini erkən yaşda itirən Möhsün əvvəlcə nənəsinin, sonra xalasının himayəsində böyüyür. Nənəsi onu ruhani görmək istədiyi üçün mədrəsəyə qoyur. Lakin Möhsün qohumlarına yük olmamaq üçün 9 yaşından şeytan bazarda müxtəlif işlərdə çalışmağa başlayır. Tiflisə qastrola gələn aktyorların oyununa baxandan sonra səhnəyə marağı yaranır. 11 yaşında ilk dəfə kütlə qabağına çıxır. 12 yaşından isə kiçik həvəskarlar dərnəyinə qoşulub tamaşalar da rol alır. 15 yaşında Hüseyn Rəblinskinin səhnələşdirdiyi Qaveyi Ahəngər tamaşasında Qavənin oğlu rolunda səhnəyə çıxır. 1921-ci ildən Bakıya köçüb, paytaxtın teatr səhnələrində çıxış etməyə başlayır. Repressiya dövründə xalq düşməni kimi işdən çıxarılır, sürgün qorxusuna görə evində qalmağa qorxan aktyor növbə ilə qohumlarının evində yaşayır. Bir neçə aydan sonra təhlükə sovuşur və aktyor işə bərpa edilir. Teatrda işləməklə yanaşı filmlərə də çəkilir. İsmətdə Dükançı Qulu, Fətəli Xanda Məlik Məmməd Xan, O Olmasın Bu Olsun'da Qoçu Əskər, Sehirli Xalatda Möhsün Ağayev, Koroğlu'da Keçəl Həmzə, Dağlarda Döyüşdə Qəmbər, Möhsün Sənaninin unudulmaz rolları sırasındadır. Aktyor kimi məşhurlaşdıqca el arasında şöhrəti və hörməti də artır. Heyranı olan qızlar ona tez-tez zəng edir. İlə gələcək həyat yoldaşı Qüdrət xanımla da telefon vasitəsilə tanış olur. Möhsün Sənani əməkdar jurnalist Valid Sənaninin atası, xalq artisti Ofeliya Sənaninin qaynatasıdır. Çəmbərəkənddə evlərinə yaxın dayanacağa cəmaat Möhsün Sənani dayanacağı deyir. Bir dəfə isə pərəstişkarlarından biri tamaşadan sonra onun qrim otağına mangal gətirib kabab çəkir. Möhsün Sənani xalq artisti fəxri adına, şərəf nişanı ordeninə və digər mükafatlara layiq görülür. Gözləri zəiflədiyi üçün tamaşa vaxtı səhnədə büdrəyir, evə qayıdıb deyir, mən artıq səhnə həyatımın nöqtəsini qoydum. Ay yarım xəstəxanada yatandan sonra 1981-ci il fevralın 11-i gözlərini əbədi yumur, 2-ci fəxri xiyabanda dəfn edilir.